Fransa vətəndaşı Parisdə zorakılığın əsas təhrikçisi olan ekstremist Zovoves Paris qruplaşmasının lideri İkinci Qarabağ müharibəsi zamanı Azərbaycanın işğal altında olan ərazilərinə gələrək terrorçuluq fəaliyyəti ilə məşğul olmuş və Ermənistan tərəfində muzlu kimi döyüşmüş. Mark Dekakere Valmenir Fransada 1 il müddətini azadlıqda mərhum olunub. Fransa mətbuatının məlumatına görə, o, prezidentliyə namizəd Erik Zemurun yanvarın 15-də keçirilən aksiyasında iştirak etdiyi üçün saxlanılıb və daha sonra həbs olunub. Xatırladaq ki, Zova və Paris qruplaşmasının lideri 2020-ci ilin oktyabrında ikinci Qarabağ müharibəsində işğalçı Ermənistanın tərəfindən müharibədə iştirak etdiyini bildirmişdi. O, sosial şəbəkə hesabında Qarabağa Ermənlilərlə birlikdə vuruşmağa yola düşdüyünü açıqlamışdı. Mark Teka Kerə avtomatla hərbi formada şəklini paylaşaraq Ermənlilərlə əməkdaşlıq edərək xarici könüllülər briqadasını yaratmaq arzusunu açıqlamışdı.